Oxla. Ox deyil də de, ox. Oxla. Oxu qovacaqlar. Ox, belə bilmirəm ox məsələsini, amma qovacaqlar. Mən eşitmişəm deyil, alnından vurub qarşılacaq bir dədə əlində bir mələklə yaxına buraxmayacaq. Ha, onu bilmirəm valla. Bütün sünnələri qəbul edir, yəni sünnə eləməmək. Orada İbn-i Qayyim onu deyir. Yəni kim dünyada çox götürürsə, qiyamət gündə yəni ona uyğun içəcək. Yəni bir dənəni qəbul eləmək, eləməmək, obusların hamısını şey. Necə eləməmək? Baxır necə. Bak ki, saqqalı məsələn. Ha, istəmir, rədd eləyir. Ki, mənə çatmır, belə qəbul eləmək. Orada yəni. Problemdir ki. Hə, eləməmək ayrıdır, qəbul eləmək ayrıdır. Ha. Tabii ki o hovuzda, dünya hayatında Peygamber sallallahu aleyhi ve sellem'in sünnesi, bu dünya hovuzudur. Evet. Burada ne kadar işlesin, sonra da orada işlesin. Meseletun ciddiyetun. Mesele ciddidir yani. Ciddi yani din. Olsa, nifret edilirse bütün emeller batıl olur. Ondan sonra. Dinden çıkabilir. Və bütün əməlləri də puç ola bilir. Əgər Allahın nazil etdiyi hər hansı bir şeyi, Quran və sünnədə gələn hər hansı bir şeyi xoşlamasa, ikrah hissi, nifrət elədi, zəhləm gedir filan, insanın bütün əməlləri batil olur, bütün əməllər puç olur. Necə ki, Muhammed surəsində Allah da buyurur, Dəlikə bi ənəhum kərihu mə ənzələllahu fəəhbətə əmələhum. Onlar Allahın nazil etdiyini xoşlamadılar və Allah onların əməllərini puç etdi, batil etdi. İnsan Quranda, hədisdə gələn hər hansı bir şeyi nifrət eləsə, bəyənməsə, yəni bilə-bilə insanın bütün əməlləri, əgər yaxşı əməlləri varsa, hamısı batıl olur. Məsələ ciddidir. Ona görə Allah dedi ki, İnnəhu ləqavlun fasil. Bu, yəni bu Quran haqqı batildən ayırt edən ciddi kəlamdır. Və mə huvə bilhəzl, yəni zarafat əyləncə deyil. İnsan başa düşməlidir ki, Quran, hədis, yəni insan ciddi olmalıdır. Yəni nifrət eləmək və yaxud da başqa hər hansı bir şeylə olmaz.